Amma ilkinin atasının yazdığı məktubda orada boylun fərqli olması ilə bağlıdır. Siz özünüz də bu məhkəmə zalında eşitdiniz ki, Nərminin kiçik padişahı Şahinə xanım o da dedi ki, Nərmin, daha doğrusu onun böyük bacısı Şəbnəm xanım. O dedi ki, Nərmin mənim çiynimdə dururdu və o vaxtı dönəmdə o 20 santı indiki mən indiki o dönəmdən indiyə ki mən 20 santı böyümüşəm. Yox, onu Şəbnəm dedi. Şəbnəm dedi, bəli, Şəbnəm dedi. Və indi hal-hazırda əgər onun çiynində olsa, onun çiynində o 1 metrdən yuxarı olmamalı. Təxminən elə gələrdi. Az yaşlı Nərmin Quliyevanın qətlində ittiham edilən İlkin Süleymanovun Gəncə Ağır Cinayətlər Məhkəməsində növbəti məhkəmə prosesi keçirilib. Məhkəmədən sonra mətbuata açıqlama verən İlkinin yaxınları bu dəfə də maraqlı faktlar açıqlayıblar. Belə ki, İlkin Süleymanovun qardaşı Nərmin Quliyevaya aid olduğu iddia edilən cəsədin kömürləşənə qədər yandığını, lakin onun üzərində olan qırmızı gödəkçənin necə olubsa, yanmadığını qeyd edib. Daha ətraflı müsahibəni sizə təqdim edirik. O 1 metrdən yuxarı olmamalı. Təxminən elə gələrdi. Təqribən elə gələrdi. Amma tapılan meydi, kənd cəmiyyətinin deməsi, bizim digər şübhələrimiz onu ortaya qoyur ki, tapılan meydin uzunluğu 1.40-dan yuxarı olur. Bu çox ciddi fərqdir. 40 santı bir insan arasında fərq olması çox ciddi fərqdir. Onu da ki, sübut edir ki, Allah uzaq eləsin, yəni hər kəsin qapısında olur xeyir də, şər də. Əgər qəbir qazılıbsa, bu 4 kubik, 4 mişar daşı, bu 40 santı uzunluğunda və hərəsinin arasında 10 santı belə də sement, qum qarışıq olursa, bu 1.80-dən yuxarı və onun yerləşməsində nəzərə alsaq, təqribən 2 metrə yaxın olur. 1 metr 20 santında uzunluğunda olan insan üçün nəyə görə 2 metrə yaxın qəbir qazılıb? Bu adi sualdır. Bunu heç kim gizlədə bilməz. Bu bütün videolara düşüb. O qəbirin şəkillərini də biz təqdim eləmişik. Əslində bütün bunları deyirik. Əslində üzr istəyirəm. Baxın, mən bu yaxınlardan bir göndərdilər mənə. Bir YouTube-da Nərminin ekspertizadan çıxan vaxtı orada skor maşınına mindirilərkən ora evlərinə aparılarkən ona izlədim. Sözün həqiqi mənasında orada ölçülər həqiqətən adam gözünə çox böyük görsənir. Yəni o şək, o videolarda mən gördüm, xoş gələn verişində o veriş verilibdir. Bu da əslində bu çox ciddi şübhələrdir əslində. İndi hakim də sağ olsun dedi ki, biz bunu ciddi araşdırmalara aparacağıq. Necə olur ki, bir uşaq, belə deyək, bunların nəzəriyyəsində 1 metr 20 santimetr bir olan uşaq kömürləşmiş şəkilə qədər yandırılır cins orqanları və onun üzərindən yaxın məsafədən qırmızı sintetik qutqa sağ qalır. Sağ qalır. Bu sualı sadəcə öz beyincə düşünün. Ya bu sizcə özdəki kənd sakinlər də var. O meyidi götürür. Zaten yandırılmış deyil, də deyir ki, arxası da arxa hissəsi yanmamalı idi. Əmisi də deyir ki, meyidin paltarı arxadan sağ idi. Amma meyidin şəkillərini görsənir ki, meyidin arxası tamamilə yandırılır. Şüləkdir, yəni paltar olan hissədə bədən yanıbdır. Əmisinin deliyinə görə bəli. Bu altı arxası salamatdır. Bu onu göstərir ki, meyid əvvəlcədən başqa yerdə yandırılır. Paltar geyindirilir, şəkili batılır.